Ordubadın ən gözəl yeri olan möhtəşəm abidə məkanı, mərkəzi, lap gözəl, dəyərli bir yer olan Sər şəhərindəyik. Sər şəhərdəyik. Bütün milli bayramlar olanda, bütün gözəl verilişlər olanda hamısı bax bu Sər şəhərdə yığılır, xan bəziyəndə millət bura toplanır. Müxtəlif ictimai işlərdə hamı bura yığışır. Sər şəhər deyilən bir yer buradır. Hər tərəfdən görürsünüz gözəl-gözəl bəzədilib. Yəni divarları, yəni arxadan bir məscid görsənir. Məscidin gözəlliyinə baxın. Ahıl insanlar oturub, yəni Sər şəhər meydanında, məscidin ətrafında söhbət edirlər. Uşaqlar oynayır, səs-küy ailəmi götürüb. Burada min illik xan çınarlar var. Min illik çınarlar var. Çox gözəl görüntüsü var, qədim yerdir. Divarlarının hörgüsündən min il bundan, əsrlər boyu bundan qabaq tikilmiş Sər şəhər. Qədim olduğu kimi həm də gözəldir. Buradan keçid var belə, gözəl abidə şəklində bir keçid var. Keçid qoyulub, çox gözəl mənzərələrə yeri var. Gözəlliyinə doymaq olmur. Gözəl Ordubadın Sər şəhəri.